Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə regional medianın inkişafına dair müzakirələrin aparılması məqsədi ilə Qubada kütləvi informasiya vasitələrinin nümayəndələri ilə görüş keçirildi. Zəfər günü ərəfəsində baş tutan görüşdən əvvəl tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Daha sonra Quba şəhərindəki Media Şəhidləri Parkı tədbir iştirakçıları tərəfindən ziyarət olundu. Konfransda çıxış edən Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan qələbənin ölkə mediasının fəaliyyətində böyük ruh yüksəkliyi yaratdığını vurguladı. Region mediasının kadr potensialının gücləndirilməsinə töhfə verilməsi, media nümayəndələrinin fərdi və peşəkar inkişafının təmin edilməsi məqsədi ilə müxtəlif layihələrin icrasının zəruriliyini qeyd etdi. Qeyd olundu ki, Mətbuat Şurası, Audiovizual Şura və UNEC Tədqiqat Fondunun da təmsil olunduğu görüşün məqsədi regional medianın inkişafı istiqamətində effektiv və zəruri addımların atılması, bu mövzuda həlyönümlü müzakirələrin aparılması, regional media sahəsində yeniliklərin təbliğinin sürətləndirilməsi və bu prosesdə peşəkar kadrların yaxından iştirakının təmin edilməsidir. Və düşünürük ki, təhlillər nəticəsində bir səmərəli bir layihələrlə irəli çıxa bilərik. Gələcəkdə də bu tədbirlər davamlı olacaqdır. Azərbaycan Respublikasının digər bölgələrində də belə bir tədbirlərimiz keçiriləcək və bizim həmkarlarımızla fikir mübadiləmiz aparılacaq və bu fikir mübadiləsinin nəticəsində əldə edilmiş təhlillər əsasında bir inkişaf istiqamətləri müəyyən olunacaq və biz media agentliyi olaraq da bu istiqamətləri həyata keçirməyə hazırıq. Mətbuat Şurasının sədri Rəşad Məcid regional medianın inkişafı istiqamətində Media İnkişafı Agentliyinin və Mətbuat Şurasının birgə fəaliyyətinin əhəmiyyətini qeyd etdi. Region mediasında yeniliklərin tətbiqi məqsədi ilə atılan addımların ümumilikdə ölkə mediasının inkişafına müsbət təsir göstərəcəyini bildirdi. Görüş regional medianın texniki infrastrukturunun gücləndirilməsi, kadr peşəkarlığının və iqtisadi müstəqilliyinin artırılması mövzusunda müzakirələrlə davam etdi. Görüş çərçivəsində Media İnkişafı Agentliyinin nümayəndəsi Pərvanə İbrahimova və Bakı Dövlət Universitetinin Beynəlxalq Jurnalistika və İnformasiya Siyasəti Kafedrasının dosenti Vəfa İskəndərovanın təqdimatında region gənclərinin iştirakı ilə media savadlığı mövzusunda təlim baş tutdu. Təlimdə regionda media savadlığı ilə bağlı vəziyyətin müəyyənləşdirilməsi, bu istiqamətdə müxtəlif tədbirlərin təşkili ilə əlaqədar fikir mübadiləsi aparıldı.